Bir zamanlar o küçədə özünün, ailəsini və evinə gələn qonaqlardan başqa kimsənin avtomobili görünməzdi. Baxmayaraq onunla bərabər o küçədə qonşuları da yaşayırdı. Amma onlar çarəsiz idilər. Söyüşçül başçının qəzəbinə tuş gəlməmək üçün lənət şeytana deyib evlərinə girirdilər. Halbuki Elmar Vəliyevin onlara qonşu gəldiyini eşidəndə çox sevinmişdilər. Çünki şəhərin yeni rəhbəri ilə qonşu olmaq hər sakinə nəsib olmur. Amma bu sevinci Vəliyev öz qonşularına belə çox gördü. Əvvəlcə öz villasını inşa etdirdi. Sonra həyətini genişləndirmək fikrinə düşdü. Qonşularına mənzillərini ona satmalarını tələb etdi. Zorən razılaşanlar oldu. Amma o evini belə halallıqla tikmədi. Evini, torpağını ona satanların pullarının bir qismini vermədi. Gəncə məhkəmələri isə o adamların iddialarını icraata götürməkdən imtina etdi. Çarəsiz, biçarə gəncəllər ilahi ədalət var deyə gözlədilər. Dostoyevski bəşəriyyətin saadətini təmin edəcək bir sarayın tikintisində məsum bir körpənin gözyaşı axacaqsa o saray tarmar olacaq fikri sanki bu adam üçün yazmışdı. Vəliyevin uçurub dağıtdığı o evlərdə bəlkə də nə qədər məsum körpənin gözyaşı axmışdı. O gözyaşları Vəliyevin sarayının qapısını bağlı qoydu. İndi o villanın tikildiyi küçə qələbəliyi xatırladır. Park edilən avtomobillər, siqnal səsləri və gündəlik çörək puluna dayanan parkovşik. Bir zamanlar nəinki yaşadığı mənzilin qarşısından keçmək, ona baxanda belə polis və qoruyucular tərəfindən sorğu suala tutulanlar var idi. İndi bunlar yoxdur. İnsanlar sakit həyatlarını yaşayırlar. Nə onları hədələyən polislər, nə də polisləri küçə söyüşləri ilə söyən Elmar və məharət cütlüyü var. Deyirlər evindən küsüb, gəlmir. Qapısı bağlıdır, evinin işıqları da yanmır. Darvazasından tutacaqları belə toz içindədir. Yəqin ki, gəncəllərin gözlədiyi ilahi ədalət bu olsa gərək.